Salam əziz və hörmətli dostlar, hər vaxtınız xeyir. Mən Gülbəhrin zarif qızı, Amerikanın Kaliforniya ştatından. Xoş gördük sizləri. E, təbii ki, dostlar, e, həmçinin Gülbəhr xamdan vaxtdan da çəkişi görmürük, sizin çəkişlərinizi görmürük. Nə, nə ilə bağlıdır? deyə sual verilər. Təbii ki, onu deyim ki, e, bu yay mövsümündə dənizdə futbol yarışları olduğu üçün, məşqləri olduğu üçün, yəni dəniz hər gündürmək olar ki, onu məşqə aparmaq, gətirmək və eyni zamanda da yəni məşq aparıb gətirirdi. İndi artıq bir 10 günlük dərnizə istirahət veriblər. 10 gün istirahətdən qayıdandan sonra onun futbol yarışları başlayacaq. İkinci bir hadisədə bilirsiniz ki, mən e, bir ay idi ki, bir aydan artıq idi ki, korona xəstəliyinə tutuldum. Yəqin ki, güləcəksiniz deyəcək bəzi qap korona xəstəliyinə inamlı yanlardan biri də siz idiniz. Bəs e, necə oldu? Siz də korona xəstəliyinə tutuldunuz. Təbii ki, Təbii ki, mən də inanbırdım və ə, yenə də inanmıram və inanıram ki, bu xəstəlik bilərəkdən insanlara yeridilir və bu xəstəlik şişdirilir. Ona görə ki, məsələn mənim oğlum Dəniz də bu yəni korona başlayandan bəri deyim onu deyim ki mən hər yerə getdim. Hətta xəstə e, korona tutulmuş yoldaşlarımı da e, görməyə getdim. Amma heç vaxt mən korona xəstəliyinə tutulmadım. Hətta istədiyim vaxta küçədə azad gəzdim, maskasız gəzdim, heç bir xəstəlik tutmadım. Özə deyim ki mən bədənim belə güclüdü yox, güclü bədənim də yox idi. Sağ, sağ yəni immunitet sistemim zəyif idi. Amma ona belə tutmamışdım. Eee e, məndən 2 ay öncə də dəniz e, bu korona xəstəliyini gizli keçirdi. Heç biz bilmirik və bir evdə yaşasaq da mən yenə də korona xəstəliyinə tutulmamışdım. Amma sonra da dostlarımın təkidilə ki, ola bilər ki, bir yerə çıxmaq istəyirsən. Mən də dedim məşəbi birdən-də qismət olar, yay tətilidir, bəlkə bir yerə çıxdım. Eyni zamanda e, yəni man, anam da yaşlıdır, bilirsiniz, birdən Xəstələnər elə yəronu görməyə gedərsə, onda bir də gərək 1 ay, 2 ay gözləyəm ki, bu iynəni mənə vursunlar. Nə isə, necə deyirlər, el dilində desə, saqqızımı oğurladılar və mən bu iynəni vurdurdum və bu günləri Pfizer iynəsini vurdurup səhər sügümən korona xəstəliyinə tutuldum. Və dördəndə mən başa düşdüm ki, bunu qəsdən insanların bədəninə eləyirlər və nəyə görə olmasaydı, əgər o iynəni vurmasaydılar, bəlkə heç mən ömrüm axırına qədər korona keçirməyəcəydim. Bəlkə də yüzlərlə, minlərlə, milyonlarla mənim kimi insanlar var. Ona görə də demək ki, birinci bu iynəni vuran ondan sonra mən 1 ay çox ağır yatdım və 1 ay yatmadım, amma yəni onun bir 10 on gününü çox çətin keçirdim. Ondan sonrakı öskürək və başqa problemlər əmələ gəldi. Eyni zamanda çox qəribə bir şey idi. Bu korona ilə bağlı mən demək xəstəxanaya yerləşdirildim. 5 gün xəstəxanada qaldım. Mənim bu qoluma sistem keçirdilər, köçürtdilər da biraz bədənim çox zəyəfləmişdi. Amma mənim bu əlimin üstündə qan laxtalanmaları əmələ gəldi. Çox qəribə idi ki, həmin müddətdə bədənim hara dəyirsə qapqara qaralırdı və ə, hətta sümüylərim sızıldayırdı. Şükür Allah'a ki, indi yavaş-yavaş və mən də elə bir tənbəl adamam ki, ə, yəni mən hər zaman deyirəm ki, mənim ciddi bir xəstəliyim olsa mən tez ölərəm. Yəni Çünki mən e, nə dərmanı davanı vaxtında atan bir adam deyiləm. Yəni özümə e, kontrol eləyə bilmirəm. Özümə özümün sağlamlığıma nəzarət eləyən bir insan olmadığım üçün mənim üçün çox çətindir. Beləcə e, artıq bu korona da arxada qaldı. İndi gələk e, söhbətimizin mövzusuna. Mən bu günlərdə psixoloq, e, tanınmış psixoloq Əmiradxan Məmmədov ilə də da danışdım bu ilə bağlı. Bu günlər bizim Azərbaycanlı qızlarımızın haleyində çox bir problemlər əmələ gəlir. Yəni Azərbaycan televiziyasını açırsan, internet saytını açırsan, yəni ölüm hadisələri, gənc ailələrdə, qızların, ən çox da qadınların ölüm hadisəsi. Yəni çox az kişi Yəni kişilərin də intihar hadisələri olur. Bu, məsəl üçün bu günlərdə görürsünüz. Qarabağ qazilərimizlə bağlı, haqsızlıqla bağlı kişilərimiz intihar edir. Amma qadınlarımızın özünü asması, intihar eləməsi, ondan sonra ə, öldürülməsi çox böyük bir ənənə şəklini alıbdı. Məsələn, məsələn mən bilmək istirdim ki, bunun səbəbi nədir? Təbii ki, bu günlərdə Azərbaycan mühiti bizim yaşadığımız dövrlərlə indi yəni müqayisə edəndə artıq vəziyyət çox gərgin idi. Yəni indi mühit o qədər ə, eybəcərləşib ki, valideynlər övladlarını nəzarət eləyə bilmirlər. Və yaxud da eləyirlərsə də bunun da eləyə bilmədikləri halda övladlarının tez biri ilə ailə qurmasını, məsuliyyəti üzərlərindən götürülməsini valideyn əsas götürür. Bundan da belə ailələr gedir bu qızlar ola bilsin ki, xasiyyətlər tutmur ə, ya nə bilm, hamsa elə bilirlər ki, Hind, Amerika seriallarına baxanda yaşam elə hamsa o gürdü. Xəyallarında tuturlar ki, gedib bunlar hər gün istirahət eləyəcəklər, gözəl geyimlər, keçimlər, yaxşı bir yerlərdə istirahət eləyəcəklər. Amma Azərbaycanın reallığı onu göstərir ki, ə, artıq o o, o ölkədə gənclərin maaş alması, iş tapması, ondan sonra ayaq üstə durmaları üçün çox böyük problem var. Və əminəm ki, mən bu günlərdə də hətta dedilər ki, belə bir söhbət getdi ki, Avropada Azərbaycanlıların Avropaya viza səfər edib gəlmə məsələsi mən də belə fikirlərimi söylədim ki, əgər Azərbaycanlıların Avropaya açıq gediş-gəliş asan olsa, Avropa dövləti bizə yalvarsa da Azərbaycan bunu açmaz. Çünki açsa bütün Azərbaycanlıları gərək Avropiyası yerləşdirərlər. Çünki ə, mən haqlı görürəm gənclərimizi, gənclərimizin iş, işsizlik, ə, onların üçün sağlam, əyləncə mərkəzlərinin olmaması və bu gənclərimizin hamısının belə həyatının məhv olmasına gətirib çıxarır. Beynə səmada mən övlad böyüdən, qız böyüdən, valideynlərə üzünü tuturam deyirəm ki, nə olur olsun, hansı bir şərtdə olur olsun, istər oğlunuz, istər qızınız övladlarınıza yedirin. Onları ə, onları ə, məsəl üçün özbaşına qoymayın. Əgər onlar sizdən imdad istəyirlərsə, əgər onlar deyirlərsə ki, bu evlilik sürmürsüz. Siz deyə bilməzsiniz ki, öləncə oturmalısınız. Baş əgər siz deyirsinizsə ki, ölsəniz də, qalsanız da, məydiniz o evdən çıxacaqdır. Digər tərəf bundan istifadə elir və sizin övladlarınıza qarşı fiziki, mənəvi təzyiq göstərir və bunun da nəticəsində gənclərimiz intihar eləyirlər. Ona görə də mən əgər mən bir qız anası olsaydım, nə olur olsun, hansı şərtlərdə olur olsun, öz qız övladıma yiyə durardım. Ona görə də əziz valideynlər, mən sizdən çox xahiş eləyirəm Heç vaxt övladınızdan imtina etməyin. Nə qədər böyük səhv olsa da, kim nə deyər desin, ə, psixologiyası ilə övladlarınızdan imtina eləməyin. Əgər bir gün sizin övladlarınız intihar eləyib ə, və həyatlarına son qoyularsa, bir valideyn kimi bir ömürsüz bunun əziyyətini çəkəcəksiniz. Ona görə də çalışın ki, övladlarınıza yiyə durun. Nə şanslı şərtlərdə olur olsun, yəni hansı şərtlərdə olursa da, yəni də onu da başa çək ki, sizin övladlarınızın bu vəziyyətə gəlməsində yaşadığı cəmiyyət, düşdüyü mühit də çox əhəmiylidir. Ona görə də qız övladlarımıza yadırın və vaxtında onların intihar etməsinin, onlara qarşı sui-qəst elənməsi, onlara qarşı zorakılığın qarşısını almaq üçün qız övladlarımıza yadırın. Öz mənim deyəcəyim sözlər budur. Diqqətinizə görə təşəkkür edirəm.